Düşünürüm ki, her şey enerjiden yarandığı için edebiyat ve enerji birbirine sık bağlıdır. Bu büyük ihtimal ki, insanların her birinin içindeki o bacarıqla əlaqələndirilməlidir. Mənim içimdə bu enerji var, eyni zamanda yazarlıq qabiliyyətim var. Qabiliyyət üstə gəl enerji, kitab yazmaq, şeir yazmaq, özünü sözlü şəkildə ifadə eləməyə gətirib çıxardır. Və düşünürəm, əgər bir insanın hər hansı bacarığı varsa, enerji tələb edir ki, biz onu paylaşmalıyıq, döyütməliyik, insanlara daha çox çatdırmalıyıq. Və zənnimcə, kimin bacarığı nəyədirsə, onu öz bildiği şekilde insanlara çatdırmaqdan məsuldur. O onun boynunun borcu kimi bir şeydir. Ben düşünürüm ki, ədəbiyyat enerjini yaymağın, böyütməyin, insanlara çatdırmağın en asan yollarından biridir.